ABŞ Prezidenti Donald Trump bəyan edib ki, ölkəsində koronavirus pandemiyası pik həddi artıq keçib. Pandemiya səbəbindən milyonlarla Amerikalı ya işini itirib, ya da öz hesabına məzuniyyətə göndərilib. Koronavirus 100 milyonlarla Amerikalının gündəlik həyatını kardinal sürətdə dəyişib. Lakin koronavirus pandemiyasının bütün ştatlara təsiri və eləcə də infeksiyanın yayılma nisbəti eyni deyil. Məsələn, əgər ölkə üzrə vəfat edənlərin sayına görə New York öndədirsə, digər ştatlarda vəziyyət daha fərqlidir. Bununla bağlı Texas ştatında ümumi vəziyyəti öyrənmək üçün bu ştatın Dallas şəhərində yaşayan həmvətənimiz Rauf Mərdiyevlə söhbət etdik. Bütün Amerika'da olduğu kimi Texas ştatında da hal-hazırda baş verən pandemiya ilə bağlı ştat qubernatoru tərəfindən insanlara burada shelter in home deyirlər, karantin elan olunub. Amma bu karantin məcburi deyil, yəni insanların evdən çıxmaları mümkündür. Sadəcə iş yerləri olaraq burada iki yerə bölünüb, essential, yəni əsas və qeyri-əsas. Bütün qeyri-əsas iş yerləri məcbur olaraq bağlanılıb. Burada əyləncə yerləri, ticaret mərkəzləri, restoranların bir çoxu və insanların kütləvi toplaşdığı yerlər aiddir. Bir növ belə bir şərait yaradılıb hal-hazırda Texas'da ki, insanların evdən çıxmasına qadağa qoyulmuyor, amma elə şərait yaradılıb ki, insanlar evdən bayra çıxıb heç bir işdən məşğul ola bilmirlər. Çünki bütün gedəcəkləri yerlər, istirahat məkanları, əyləncə məkanları hamısı bağlıdır və bununla da insanları evdə qalmağa və sosial izolasiya etmələrini təşviq olunur. Mən qaldığım şəhər Dallas ABŞ-ın Amerikanın ən böyük metro eriyalarından biridir. 7,5 milyon əhalisi var buranın. Xoşbəxtlikdən burada epidemiyanın, virusun yayılma tempi aşağıdır. Məsələn, müqayisə üçün deyim, New York ştatında 670 min yoluxma hadisəsi var. Amma Texas'da bu göstərici New York'dakından 15 dəfə azdır. Bununla belə insanlar çox ciddi qəbul edirlər bunu və demək olar ki, artıq 3-cü həftədir ki, insanların hərəkəti bir xeyli məhdudlaşıb, hər kəs vaxtın böyük əksəriyyəti evdə keçirir. Amma bununla yanaşı, məsələn, insanların çıxıb sosial məsafəni qorumaqla, məsələn, parklarda gəzişməsi, idman eləmələr və s. baxıda müşahidə olunur. Amma ümumilikdə həyatın tempi yavaşlayıb. Mütəxəssislər də bildirirlər ki, virusun vura biləcəyi zərbə, belə deyək, pik nöqtə artıq keçib və bundan sonra tədricən yoluxmaların və ölümlərin sayı azalacaq. Dallas'da hal-hazırda, Texas'da ümumiyyətlə 420 ölüm faktı qeydə alınıb. Bu göstərici də yavaş-yavaş aşağı gedir və bu belə bir hava yaradır ki, insanlar artıq bir növ evdə qalmaqdan sıxılırlar və yavaş-yavaş həyatın normala qayıtmasını dilə gətirməyə başlayırlar. İstər şəhər, istərsə də ştat rəhbərliyi elan edib ki, yaxın ayın sonundan etibarən bütün iş yerlərinin mərhələli şəkildə fəaliyyətin bərpası həyata keçiriləcək və insanlar yavaş-yavaş normal həyata qayıdacaqlar. Amma şübhəsiz ki, artıq bundan sonra normal özü də biraz dəyişəcək. Burada ingilisində new normal deyirlər. Yəni insanlar bir-biri ilə kütləvi toplaşdığı yerdə məsafə saxlayacaqlar. Gigiyenaya biraz daha diqqətli fikir verəcəklər. Bütün insanların toplandığı yerlərdə və idarələrdə, şirkətlərdə əlləri sanitayz etmək üçün vəsaitlər qurulur. Pandemiya başladığı dövrdən bütün Amerikada olduğu kimi qısa müddətdə burada da bir panika bazarlığı deyə bir hadisə baş verdi. İnsanlar kütləvi şəkildə təlaş içində marketlərə gedərək müxtəlif əsasən ərzaq və gündəlik tələbat mallarını almağa başladılar. Amma
Sonradan bütün rəsmlərini qeyd elədiyi kimi bunun heç bir əsası yox idi. Çünki bəzi həyata əhəmiyyətli sahələr var ki, onların fəaliyyət göstərməsində heç bir axsamalar qeydə alınmır. Məsələn, mağazalarda ərzaq var, yəni boldu və rəsmlər də qeyd etdilər ki, yəni bu sahədə ümumiyyətlə narahat olmağa dəyməz. Eyni zamanda insanların digər ölkədə baş verən önəmli hadisələrə marağı bir qədər azalıb, bu virusun yayılmasından bağlı. Məsələn, bu ilin sonunda çox önəmli bir hadisə prezident seçkiləri baş verməlidir Amerikada və Demokrat Partiyası tərəfindən də artıq namizəd bəlli olub. Amma bir növ bu xəbərlər hamısı baş verən ən önəmli pandemiya fonunda ikinci, hətta üçüncü fona keçib. Amma mən fikirləşirəm ki, pandemiyayla bağlı vəziyyət düzəldikcə yavaş-yavaş da gündəm pandemiyadan dəyişərək prezident seçkilərinə yönələcək.